Bugün Xalq Artisti Röya Ayxan Bakı Konqres Mərkəzində Möhtəşəm Yeni Biri Var adlı canlı solo konserti ilə öz pərəstişkarları ilə görüşüb. Konserti izləməyə gələnlər arasında tanınmış simalar və ziyalılar da var idi. Bugünkü konsert robotlarla bağlı, daha çox texniki məsələlər daha çoxdur. Amma mən şov üçün çox darıxmışdım. Ki, biləsiniz, mən elə 2005-ci ildən şov ilə gələn adamım. Bu gecə konsertindən Ulduz oradan çıxırdı. 2006-da gəl danışı biz virtual balkonlar eləmişdik. Və bu gedir. Bunu sevirəm. Belə eksperimentlər aparmağı sevirəm. Əminəm ki, xoşunuza gələcək. Çünki mən ona çox böyük həvəslə hazırlaşmışam. Adam başqa ölkəyə gedəndə sadəcə olaraq musiqisinin mahnısını təqdim edir. Adam öz ölkəsində konsert edəndə bu daha çox məsuliyyətdir. Qeyd edək ki, Xalq Artisti Röya Ayxanın Bakı Konqres Mərkəzində konserti 1-2-3 sentyabr tarixlərində keçirilməyi planlaşdırılıb.